Məzar üzərində ayə və hədis yazılması hallarına da rast gəlinir. Burada bir nüansı nəzərə almaq lazımdır ki, əgər Qurani-Kərimdən ayə yazılırsa, həmin mətnə hörmətsizlik edilməməlidir. Məsələn, məzarın üstündə gəzmək, ayaq altına almaq və ya zamanla yazının silinərək natəmiz vəziyyətə düşməsi dini baxımdan uyğun hesab olunmur. İlahiyyatçı Tural İrfan deyir ki, həddindən artıq tərif, şişirdilmiş ifadələr və mərhumu idealizə edən yazılar isə İslamın təvazökarlıq prinsipinə uyğun deyil. Xüsusilə ən mərhəmətli insan, ən böyük ata kimi ifadələrin dini ölçüdə ehtiyatla işlədilməsi tövsiyə olunur. Bəzi məzarlıqlarda qəbir daşlarının üstünə müxtəlif şeirlər, müxtəlif sözlər, hətta bəzən də qərəzli ifadələr yazırlar ki, kim hansı səbəbdən dünyasını dəyişib və sair. Bu da necə deyirlər, İslam dininə və bizim ənənələrimizə uyğun olmur. Məzarlıq insanın axirət aləmindən ibrət alması, ölümdən ibrət alması yeridir. Yəni qəbirstanlıq təmtəraq və dəbdəbə yeri deyil. Ona görə də qəbirstanlıqda bu cür məzar daşlarına şeirlər yazmaq, digər aforizmlər qeyd etmək və yaxud da Qurani-Kərimdən, hədisdən sitatlar gətirmək bu da məqsədə uyğun deyil. Hazırda ölkəmizdə məzar daşlarının yazı məzmunu ilə bağlı vahid dövlət standartı mövcud deyil. Qaydalar daha çox qəbirstanlıqların daxili nizamnaməsinə əsasən tənzimlənir. Dini baxımdan əsas prinsip israfdan və nümayişkarlıqdan uzaq olmaqdır. QR kod məsələsində isə əgər məqsəd mərhumun xatirəsini yad etməkdirsə və burada dini baxımdan haram sayılan məqam yoxdursa, bu texniki yenilik kimi qiymətləndirilə bilər. Amma şəxsi həyatın ifşası, israf və ya riya məqsədi daşıyırsa, bu artıq mübahisəli məsələdir. İlahiyyatçı vurğulayır ki, məzarın həddindən artıq dəbdəbəli hazırlanması, bahalı materiallardan istifadə edilməsi və yarış xarakteri alması İslamın ruhuna uyğun deyil. Çünki dinə görə insan dünyadan sadə şəkildə köçür və torpaqla eyniləşir. Ancaq insanların, vəfat etmiş adamların doğum tarixi, ölüm tarixi və tanınması üçün ad soyadları olması İslama uyğundur. Daha yaxşı olar ki, ümumiyyətlə şəkil də olmasın. Bir də bu son dövrlərdə müxtəlif green kodlar, müxtəlif necə deyirlər, müasirliklə əlaqədar olaraq müxtəlif məsələlər tətbiq olunur məzar daşlarına. Bu da qətiyyən yol verilməzdir. Bununla bağlı mən hesab edirəm ki, mütləq bir qanun qəbul olunmalıdır, standart məzar daşları olmalıdır. Həm dinimizə, milli adət-ənənələrimizə uyğun, həm də ki bu israfçılıqdan, dəbdəbədən insanların çəkinməsi üçün. Vacib olan zahiri dəbdəbə deyil, mərhum üçün edilən dua və xeyirxah əməllərdir.